Mən Salmanov Rıza, yəni başrol səfiyim. Çox həyəcanlıyam. Biz, yəni bəzi uşaqlar yeni gəldi. Bəzi elə oldu 3 günə, elə oldu 2 günə hazır olan uşaqlar oldu. Biz hətta bu tamaşa üçün neçə aydır, aylar olar bəlkə ki, biz bu tamaşaya hazırlaşırıq. Apreldən bəri, yəni burada gördüyünüz hamıda çox əziyyət çəkib. Bizi yarı yolda qoyanlar oldu. Yarıda bizi buraxıb gedənlər oldu. Amma yenə də bacardıq. Yani bu dəqiqədə çox həyəcanlıyıq, çox həyəcanlıyıq. Amma yenə də uğurlarımız davamlı olsun. Çox həyəcanlıyıq. Yəni bizim ilk dəfə teatrda tamaşamızdır və ona görə də yəni Bütün herkese salamlarımızı Çox həyəcanlıyıq, həqiqətən aktyor olmaq çox çətindir. Biz tam bir həftədir, hətta bir aydan çox oxunuş edirik, hazırlaşırıq, məşq keçirik. Çox ciddi hazırlaşmışıq, yəqin ki, üstəsindən gələcək. Mən Həsənov Qaraxan, burada Mütəfəkkirlər Məhkəməsi tamaşasında komizm rolunu aparıram. Aktyoru olmaq çox asan bir peşə deyil. Peşə, bəli, mən artıq peşəkar aktyor dedik, amma hər birimiz aktyor olmaq üçün çalışırıq. Burada bizim Kamran müəllim və Ceyhun müəllimimiz üçün bizə çox əziyyət çəkir. Kamran müəllimimiz bizim dramaturgumuz, rejissorumuz isə Ceyhun müəllimdir. Bizim üçün çox əziyyət. Baş rejissor. Bir dənə deyişik çox. Ceyhun İsmailov. Bizim üçün çox əziyyət çəkdilər. Biz yaxşı günlərimiz oldu, amma yenə də biz burada bacarmışıq. Bəzi işlər üçün əziyyətimiz yerə düşəcəkdir. Mən İmanəddin Nəsimin rolunu aparıram və demək istəyirəm ki, yəni böyük insanlar bir rolu belə apara bilməzlər də. Yəni bir həftəyə biz nələr etdik bir həftə ərzində, o qədər çalışdıq, o qədər əziyyətlər oldu, amma inanırıq ki, bugünkü tamaşamız gözəl olacaq. Mən də tanışım. Bəli, mən Bu iblis bu Margodur, baş koordinator. Cənnətin Sizin üzünüzdə təbəssüm görmək üçün biz çox çalışmışıq. Apreldən bəri bizim məşqlərimiz gedir və bizim müəllimlərimizə çox təşəkkür göndərdik. Çox sağ olun sizə. Biz sizə hamıya dəstək olmalıyıq. Biz bu tamaşanı hazırlamaq üçün o qədər əziyyət çəkmişik ki, nəinki bir ay, bəlkə 3 aydır ki, bu şeyin əziyyətindəyik. Tək bu ağırlığı, rolun ağırlığı. Mən burada Miguel de Cervantes rolunu aparıram. Bu çox ağır bir roldur, hakim roldur. Özümüzü bu rolu hazırlamaq üçün ən az bizim bir həftədən çox az bir müddətimiz oldu. Bəli, indi isə Sizin üzünüzdəki təbəssüm bizim üçün çox dəyərlidir. Yani mən bu səhnəyə təzə qatmışam. Bir həftənin içində hər şey tamam oldu. Mən bu rolda Mürit rolundayım, Nəsiminin şagirdi. bəli. Sizin üzündəki təbəssüm bizim üçün çox dəyərlidir. Çox sağ olun. Mən isə iblis olaraq, bəli, maşallah sözün deyir. Bəli, mən iblis olaraq bu səhnəyə hardasa bir həftə filan qalmış tapılmışam. Yəni iblis heç kim yox idi, oynaya bilmirdilər. Və Asobu məni seçiblər, məni tərifləyiblər və gətiriblər məni bura. Mən burada bir həftə ərzində, bəli, buradan Firuzə xanıma təşəkkürlərimizi bildiririk. təşəkkürlər. Bizim nəyimiz olur? Koordinatorumuz, baş koordinatorumuz Firuzə xanım. Hə, Layla, bəli, Firuzə xanımı təbrik edirik və buradan hamıya uğurlar arzulayıram. İnşallah əziyyətimiz yerdə qalmaz, daha böyük uğurlara. İnşallah buradan da bu gün Kamran müəllimin acını, buradan da Kamran müəllimin acını. Bəli, buradan da Salam, mən Xurşud Vanatəvən, Hüseynova. Ən başdan buradayam. Kambundan qabaq mən var idim. Elə bir mən də var idim. Nəysə. İnşallah hamımıza uğurlar, inşallah yaxşı olar. Kamran müəllimim təbrik edirəm. Ceyhun müəllim, çox sağ olun əziyyətinizə görə. Mən də söyləmək istəyirəm. adımı demədim. Şeydən mənə boydan ha. Denəndə söz ömrü. Denən. Bugün də bizim Kamran müəllimimizin ad günüdür. Biz onu ürəkdən təbrik edirik. Can sağlığı olsun. Çoxlu pul nəsib. Allah Bu gənc ədəbiyyat məclisi ikinci İnşallah biletlərimiz çox satılır, bizə də nəsə çatar. Nəzərdə qalanlar var. Mən ən başdan buradayam. Ən başdan. Ən başına elə bir mənəm burada. Yəni burada azdır da, ən başdan olanlar. Çünki birinci tamaşada az uşaq var idi. İndi uşaq çoxalırdı. Mən burada baş hakim Gertruda Stein rolundayam. Çox ağır oldu. Bunu canlandırmaqdan ötürü neçə ayda hazırlaşırıq. İstər-istəməz ağır yüklər oldu insan üzərində. Yəni hər kəs nə qədər aktyorluğa hazırlansa da insanın içindən o aktyorluq hissi, sənət hissi gəlməlidir. Biz aylarda, illərdə əziyyət çəkirik bu teatr üçün. İndi öyle aydı.
Amma mən bir həftə ərzində hazırlaşmışam. Yəni mən səhnəmi Azov çəkəsizlə göstərəsiz ki, mən necə oynayıram. Bir də mən də bir həftədən tapdılar. Mən Sənan Qasımov bayaq dediyim kimi İmaməddin Nəsimi rolunu aparıram. Bayaq dediyim kimi aktyorluq, yəni çətin peşədir. İnsanlara hasad gəlir, deyirlər ki, aktyorluq nədir? Amma əslində aktyorluq çox böyük bir çətin peşələrdən biridir. Sənətdir və bu sənəti də irəli çəkmək bizim üçün çox xoş olur. Ceyhun müəllim Öncədən özümü tanıtmaq istəyirəm. Mən İmran Yolçev. Buradan valideynlərimə, müəllimlərimə salam ötürmək istəyirəm. Mən rolum Vladimir İlyich Ulyanov Lenin. Çox çətin roldur. Biz onu oynamaya görə çox əziyyət çəkmişik. Tamaşa başdan ayağa stres çəkdik. Hamısı yorğun. Əziyyət çəkmişik. Salam, mən Həsənov Royal. Burada Seyid Əzim Şirvani rolunu aparıram. Başda Kamran müəllim olmaqla Ceyhun müəllim və digər kolleqaları təbrik edirəm ürəkdən bu gözəl nəticəni ortaya çıxartdıqları üçün. Mən özümü təqdim edirəm Gülzadə Afşin. Burada Doktor Fasıl rolunu oynayıram. Çox əziyyət çəkdik. Əziyyətimizin bəhrəsini inşallah görəcəyik bu gün. Məncə əlimizdən gələn işləməyəcək inşallah. Əl Abbasov, mən bu mütəfəkkirlər məhkəməsinə 2 aydan elə bir 2 aydır olunur. Çoxlu yer dəyişmişik, çoxlu aktyorlar çətin tapılır. Yəni hamıya uğurlar deyirəm. Neyse. Can çətinlərə də buradan salam. Kamran müəllimi öpürük. Kamran müəllim bizim ürəyimizdir. Kamran müəllim sizi çox sevirik. Ceyhun müəllimi də. Ceyhun müəllim, Kamran müəllim sizi ürəkdən, ürək dolusu salamlar və ürək dolusu təbriklər. Təşəkkür edirəm sizə. Və hər şey göstər təşəkkür edirəm. Bəli, mən Əkbər Hüseyn